Navimax, sevdikləriniz daim yanınızda. Mövzumuz ötən il yol hərəkəti təhlükəsizliyindən bağlı ölkədə baş verən hadisələr, eləcə də ictimai nəqliyyatın inkişafı, taksi fəaliyyəti, bu il üçün nəzərdə tutulan utilizasiya prosesi, Azərbaycanda avtomobilləşmə prosesi və digər mövzulara toxunacaq. Çox təəssüflər olsun ki, ötən il yol hərəkəti təhlükəsinə dair dövlət proqramı icrası başa çatdı. Cənab Prezident tərəfindən 18-ci il dekabr ayında imzalanan həmin proqram 19-23-cü illəri əhatə edirdi və bu 23-cü ildə artıq bitdi. İcrası ilə bağlı çox ciddi qüsurlarla yadda qaldı. Hadisələrin sayının azaldılması birbaşa tövsiyə olunurdu həmin proqramda, lakin təəssüflə bunu deyirəm ki, ötən il yenə də yol nəqliyyat hadisələrində ölüm halları əvvəlki illərlə müqayisədə artmaqdadır. Avtomobillərin sayı sürətlə artır, ölkəyə gətirilən avtomobillərin sayı təxminən 2023-cü ildə 100 minə yaxın olub. Bu, 2017-ci illə müqayisədə təxminən eyni göstərici deməkdir. Yəni, sürətli şəkildə avtomobilləşmə gedir. Bildiyiniz kimi, hökumətimiz də artıq qərar verib, 10 ildən yuxarı olan avtomobillərin ölkəyə gətirilməsi məhdudlaşdırılır. Biz burada müxtəlif mövzulara toxunacaq. Mən narahat edən bir vacib məqam da var. İşğaldan azad olunan ərazilərdə yol hərəkəti təhlükəsindən bağlı vəziyyətimiz heç də yaxşı deyil. Nəzarət ciddi deyil. Hər həftə, hər ay bir neçə ölüm hadisəsi müşahidə oluruq. Yol nəqliyyat hadisələri baş verir. Orada şirkətlər işlərinə doğru düzgün qurmurlar. Nəzarət də ciddi deyil. Ona görə sürücülər spirtli içkilərin təsiri altında olurlar. Bəzən artıq yükləmələr nəticəsində avtomobili saxlaya bilmirlər, qəzalar baş verir. Çox təəssüflər olsun ki, eyni proses silahlı qüvvələrdə də baş verir. Hərbi qulluqçularımız demək olar ki, tez-tez yol qəzalarına düşürlər və həyatlarını itirirlər. Ona görə biz təklif edirik ki, həmin ərazilərdə yol hərəkəti təhlükəsindən bağlı istər ordu sıralarında, istər mülki şəxslər arasında ciddi təbliğat işlərinə ehtiyac var. Onların iş və istirahət rejimi çox ciddi şəkildə nəzarət altında saxlanılmalıdır. Bütün bu mövzularla bağlı daha geniş məlumatı dəyərli hüquqşünasımız Ərşad Hüseynov verəcək. Bizi maraqlandıran əsas mövzu ictimai nəqliyyat, metronun inkişafı, baş planda nəzərdə tutulan işlər, utilizasiya prosesi və parklanma mövzusu. Və təbii ki, sizin də suallarınızı cavablandırmağa hazırıq. Ərşad müəllim, buyurun. Yeni bir təşəbbüsümüz var. Ötən ildən müstəqil nəqliyyatçılar ictimai birliyi belə bir təsisat var. Təşkilat çərçivəsində də fəaliyyət göstərməyə çalışmışıq. Təşkilatın rəhbəri mənəm, məlumat üçün deyim. Elməddin bəy də orada var, digər bizim dostlarımız var. Və planımız var ki, gələcəkdə bunu biraz genişləndirək. Düzdür, ictimai birlik bunun biznes fəaliyyət deyil deyə məhdud imkanlarımız çərçivəsində, bax, bugünkü tədbirdə həmin o birliyin tədbiridir və geri gəlmişkən, hər başdan deyim ki, heç bir grant filan deyil. Özümüzün belə deyək də, şəxsi təşəbbüsümüz və şəxsi hesabımıza bu tədbiri nəzərdə tutduq. İlk dəfədir, məsələn, əvvəllər biz belə tədbirlər keçirmişik, 2015-14, amma başqa mövzularda, konkret tutaq ki, ekoloji, aylıq və s. Amma bu dəfə düşündük ki, Elməddin bəylə bir yerdə planlaşdırdıq və digər dostlarla ki, biz sırf ilin yekunu ilə bağlı, həm nəqliyyat sahəsində, yol hərəkət təhlükəsizliyi sahəsində nələr baş verdi, nələr gözlənilir, nələr edilə bilərdi, edilmədi. Bax, bu arada bir fikirlərimiz bölüşək qısa şəkildə. Bir daha təşəkkür edirəm gəldiyinizə görə. Və keçən əsas mətləbə, öncə onu deyim ki, bilirsiniz, 2023-cü il ölkəmizin və xalqımızın tarixində çox önəmli bir il oldu. Bu arada uzun danışmaya ehtiyac yoxdur. Qarabağın hər yeri azaddır. Allah şəhidlərimizə rəhmət eləsin, Allah dövlətimizi, ordumuzu qorusun. Və yeri gəlmişkən bir şey var, mənim taliyyəmdə keçən bir təqvim günüdür bugün. Bugün Daşaltı döyüşlərinin 32-ci ilidir. 1992-ci ildə Azərbaycan ordusunun ermənilərlə, separatçılarla ilk ən ağır hərbi qarşı durması, orada biz təəssüf ki, çox etkilərimiz olmuşdu. Bu mənim üçün elə belə tarix deyil, onun da il dönümüdür bugün. Hər halda 2023-cü il bizim üçün həqiqi zəfər idi. Azərbaycanın ərazi bütövlüyü idi. Yəni, amma təbii ki, bizim mövzumuz bu deyil. Mən nəqliyyatla danışacaq, yol hərəkət təhlükəsizliyinə bağlı danışacaq. Və mən sizə məlumat vermək istəyirəm bir neçə istiqamət üzrə.
Birinci istiqamət bilirsiniz də, istənilən işin normativ hüquq bazası qaydasında olmalıdır ki, həmin iş onun üzərində qurulsun. Əgər hansısa bir iş dövlət adından publik olaraq həyata keçirilirsə, onun hüquq bazası olmalıdır. Ona görə də öncə sizin nəzərinizdə ötən il, 2023-cü ildə yol hərəkət təhlükəsizliyi və nəqliyyat sahəsində baş verən hüquqi yenilikləri, təşkilat yenilikləri çatdırmaq istəyirəm. Nədir onlar? Birincisi, bilirsiniz ki, Bakı Nəqliyyat Agentliyi 2023-cü ildə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə birləşdirilməklə ləğv olundu. Bununla bağlı 19 aprel 2023-cü ildə prezident fərman oldu. Həm təşkilatı, həm hüquqi yeniliklərdən biridir. Bakı Nəqliyyat Agentliyi ondan qabaq Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyinə verilmişdi. Ondan qabaq müstəqil təşkilat idi. Və bunun önəmini nəyə görə vurguluyuram? Ondan əvvəl bilirsiniz, Azərbaycanda 4 dənə nəqliyyat sahəsində fəaliyyət göstərən özdə bir-birindən asılı olmayan qurum var idi. Var idi Aynav, onun əvəzində DANX var idi, Dövlət Avtomobil Nəqliyyat Xidməti, transformasiya yolunda Aynaya. Var idi Sumqayıt Şəhər İcra Hakimiyyəti yanında nəqliyyat dairəsi, Gəncə Şəhər İcra Hakimiyyəti yanında nəqliyyat dairəsi və bir də BENA var idi, Bakı Nəqliyyat Agentliyi. Ötən il, yəni 2023-cü ildə bu işdə bir nöqtə qoyuldu. Düzgün olaraq da yəni, ölkənin ərazisində vahid yerüstü nəqliyyatı təşkil eləyən, buna nəzarət eləyən, burada bütün məsuliyyəti öz üzərində götürən qurum olmalıdır. Aynı ona çevrildi. BENA da Sumqayıt Şəhər İcra Hakimiyyətinin idarəsi, Gəncə Şəhər İcra Hakimiyyətinin idarəsi hamısı birləşdirildi. Vacib yeniliklərdən biri budur. Hətta buna biz institusional, yəni təşkilatı yenilikdə deyirik. Sonra ikinci bir vacib məsələ, yenə yəni təşkilatı və hüquqi məsələ. Elə həmin 19 aprel 2023-cü il sərəncamı ilə Azərbaycanda yeni bir təşkilat yaradıldı. Düzdür, indi mediada bu gedib, şəxsən biz də bunlara şərh vermişik. Həmin təşkilat Nəqliyyatı Əlaqələndirmə Şurası, yəqin ki, eşitmişsiniz. Nəqliyyatı Əlaqələndirmə Şurası yaradıldı. Şurada da Şuran rəhbəri Azərbaycan Rəqəmsal İnkişaf və Nəqliyyat Naziridir, Prezidentin sərəncamına uyğun olaraq və onun tərkibində Azərbaycanın nəqliyyat və yol hərəkət təhlükəsinin məsul qurumlarının rəhbərlər, şəxsləri var. Birinci şəxslər var, məsələn, Daxili İşlər Nazirinin müavini var, tutaq ki, Arxitektura Şəhərsalma Komitəsinin sədr müavini var, Baş Şəhər İcra Hakimiyyətinin başçısı var, sonra deyək ki, Yerüstü Nəqliyyat Agentliyinin rəhbəri var və s. Yəni, və bu nəqliyyatı əlaqələndirmə şurasının əsas hədəfi nə idi? Bu da çox vacib şeydir. Ölkədə vahid nəqliyyat siyasətini müəyyən eləmək. Həm nəqliyyat sahəsində, özün təkcə yerüstü nəqliyyatdan, yəni avtomobil nəqliyyatından söhbət getmir. Burada aviasiya da var, burada dəniz nəqliyyatı var, burada dəmir yol nəqliyyatı var. Burada həm də yerüstü nəqliyyatın ən vacib elementi olan avtomobil nəqliyyatı var, burada hətta metro da var. Bax, nəqliyyatı əlaqələndirmə şuranın əsasnaməsi var, məlumat üçün deyirəm, orada nələr etməlidir hamısı göstərilib, əsas hədəflər də odur ki, vahid dövlət siyasəti müəyyən olunsun. 2023-cü ildə yaradılan həmin o şura vahid siyasəti müəyyən eləyə bilər və burada bir dönüş yarada bilər, gözləyir hər halda. Şuranın da indi düzdür, təşkilatı işləri artıq yekunlaşıb bildiyimizə görə və bir neçə dəfə də iclas keçiriblər. Həmin iclaslar barədə açıq cəmiyyətə geniş məlumat verilməyib, amma hər halda nə isə bir fəaliyyət var. Burada bir şey də qeyd edelim ki, ondan qabaq Nazirlər Kabineti yanında Yol Hərəkət Təhlükəsizliyi Komissiyası vardı, həmin komissiya ləğv olundu. Komissiya artıq yoxdur. Belə ki, bu şura yaradılandan sonra komissiya ləğv olundu. Və bir şey də qeyd edelim, əslində bu şuranın və bu şura formatında digər təsisatın olması yol hərəkət təhlükəsinə dair o 2018-ci dövlət proqramında nəzərdə tutulmuşdur. Amma biraz fərqli. Bu da bir irəliyə doğru bir addımdır, belə deyək. Sonra 2023-cü ilin bu hüquqi nəqliyyat sahəsindəki hüquqi islahatlar, belə deyək, orada mühüm addımlardan biri tullantılar haqqında qanunu dəyişik olundu və nəhayət ki, Azərbaycanda da fiziki olaraq köhnəlmiş istismara yararsız avtomobillərin utilizasiyasının hüquqi bazası yaradıldı. Qanuna dəyişik oldu, bu arada geniş şərh vermişik. Utilizasiyanın prinsipləri müəyyən olundu. Sonra utilizasiyanın həyata keçirəcək təsisatlar, şərtlərinin ümumi elementləri müəyyən olundu. Düzdür, hələ orada işlər davam edir və məlumat üçün deyim ki, utilizasiya ilə bağlı qanunvericiliklə dəyişiklər iki qrupuydu. Onların bir qrupu
fevralın birinden qüvvəyə minməlidir. Yani bunu biraz ehtiyatla deyirəm, diyoruz, qüvvəyə minməlidir. Minəcək, təbii ki, formal olarak minəcək, amma həyata keçiriləcək yoxsa yox onu bilmirik. Nədir orada? Məsələn, su utilizasiya fondu yaradılmalıdır, utilizatorlar müəyyən olunmalıdır. Sonra avtomobil sahiblərinin utilizasiya fonduna ödəyəcəyi utilizasiya haqqının məbləği müəyyən olunmalıdır, hələlik müəyyən olunmayıb. Sonra Nazirlər Kabineti müəyyən olunmalıdır, utilizasiya verilən avtomobillərin sahiblərinə hansı güzəştlər ediləcək, güzəştin həcmi, güzəştin forması və s. Bunlar hamısı müəyyən olunmalıdır, hələ ki müəyyən olunmayıb. Və utilizasiyanın özü isə qanunda nəzərdə tutulur ki, bu ilin sentyabrın 1-də başlanmalıdır. Yəni bu ilin sentyabrın 1-də dünyanın bir xeyli ölkələrində olduğu kimi bizdə də kimsə avtomobilin təhvil verməlidir ki, mən bu avtomobilin sağollaşdım, bunu məndən uzaqlaşdırın, aparın, təkrar yamal edin. Görə indi bu qismət olacaq, yoxsa yox, hələ aydın deyil. Amma bu qanun qəbul olunub, yəni hüquqi məlumatı mən sizə verdim. Taksi fəaliyyəti ilə bağlı qanunvericinin pozulmasına görə cərimələr, bu da nəzarət sistemi və bir də məlum oldu ki, yanvarın 1-də hələ bu cərimələr kim yazacağı bəlli deyil. Yəni, müəyyən olunmur. Tutaq ki, taksi sifarişi operatoru işi ilə kimsə məşğul olmaq istəsə, lisensiya ya da o icazəni almamış. Ona kim cərimə yazacaq, hələ bəlli deyil. Amma cərimə qüvvəyə minib. Özü kifayət qədər sambalı cərimə var. Məsəl üçün, taksi sifarişi operatoru fəaliyyəti ilə kimsə məşğul olmaq istəsə, yəni kimsə bir o loru dildə deyək, bir şirkət qurur, bir call center qurur, oradan başlayır, sürücülər cəlb edir ki, gəlin sizi müştərilərlə əlaqələndirəcəm, sənin için daşıyasın, da bəndi şirkətlər kimi. Onu icazəsiz eləsə, düz 40 min manat cəriməsi var. Yəni, lisensiya almadan eləsə. Amma hələ o cərimənin tətbiqi ilə bağlı problem oldu. Çünki bəzi məsələlər var, onlar öz yerini tapmayıb. Sonra ajataj yaradan bir məsələ oldu ki, tələblər qoyuldu. Həm avtobus sürücülərinə, həm taksi sürücülərinə dair ki, xüsusi hazırlıq keçməlidirlər. Həmin xüsusi hazırlıq keçməni təsdiq edən sənədləri olmalıdır. O sənədlər olmasa onları heç kim bu işə cəlb eləyə bilməz. O sənədlər olmadan kimsə onları bu işə cəlb eləyərsə, yenə də sambanlı cərimələr var. Məsələn, fiziki şəxs, orada fiziki şəxs yoxdur, belə deyək, vəzifəli şəxs. Yəni, sahibkar bunu eləyərsə, 1000 manatlarla cərimə var. Bunu hüquq şəxs eləyərsə, bir neçə 1000 manat cərimə var. Yəni, böyük məbləqlərdə cərimə var. Amma hələ ki, tətbiq olmadı. Sonra taksi sürücülərinin özləri, məsəl üçün, biraz onları narahat eləyən məsələ oldu ki, belə çıxır ki, bizim çörəyimiz əlimizdən alacaq. Amma əslində söhbət ondan getmir. Çünki o islahatın mahiyyətini biz izah eləməyə çalışdıq ki, söhbət nizam-intizam yaratmaqdan gedir. Ona cəhddən gedir. Açıq indi, görürsün, mən ehtiyatla danışıram. Ona cəhddən gedir. Alınacaq, alınmayacaq, indi bunu gələcək göstərəcək. Amma mən düşürəm ki, düzgün siyasət yürüdülsə, o iqtisadi rıçaqlar yerində olsa, ictimai nəqliyyat inkişaf elətdirilsə, hamısı alına bilər. Bax, ciddi məsələlərdən biri buydu. Daha sonra bu il ərzində, ötən il ərzində üzr istəyirəm, baş verən hüquqi və təşkilat yeniliklərdən biri ki, nəhayət ki, Bakıda və Gəncə, Sumqayıt şəhərlərində ödənişli parklanma yerləri təşkil olundu və fəaliyyətə başladı. Əsas buydu. Yəni, məlumat üçün deyim ki, 2015-ci ildən bu nəzərdə tutulmuşdu, 2015, düz 9 il bundan qabaq, amma yox idi. Amma bu il, deməli, 25 iyunda Nazirlər Kabinetinin bir qərarı oldu, tariflər müəyyən oldu, yəni ödənişli parklanma yerləri, bilirsiniz, zonalar üzrə. Özə yenə də bunu biz mediaya açılamışdıq. Cəmi ölkəmizin 3 şəhərində, Bakıda, Gəncədə və Sumqayıtda ödənişli parklanma yerləri, yəni açıq istifadə üçün yolların kənarında yaradıla bilər. Yəni o yer altıdır, qapalılar, onların bura aidiyyatı yoxdur. Digər şəhərlərimizdə, tutaq ki, Yevlaqda, Mingəçevirdə heç kim dövlətin və yaxud da bələdiyyənin mülkiyyətində olan yolların kənarında ödənişli parklanma yeri yarada bilməz. Bakıda da artıq fəaliyyət göstərir. Sumqayıtda bildiyimə görə ciddi hazırlıqlar gedir, bu yaxınlarda ola bilsin fəaliyyətə başlayacaq. Eynən Gəncədə də. Sonra maraqlı yeniliklərdən biri, bilirsiniz, yenə də bu həm hüquqi məsələdir, həm də biraz təşkilatı məsələdir. Azərbaycanda ilk dəfə 2023-cü ildə ödənişli avtomobil yolu istifadəyə verildi. Orada da indi cəmiyyətdə müzakirələr getdi. Bakı-Quba-Rusiya sərhədi yol, yeni yolun, yəni M1 indeksli yoldur. O yolun təxminən 129 km hissəsi haradasa Yaşma qəsəbəsinin yaxınlığından başlayır, Hacı Zeynalabdin Tağıyev qəsəbəsinin o tərəfindən. Düz Rusiya ilə sərhəddə qədər
yol ödənişli yol kimi təyin olundu. Ödənişlərin də tarifləri var, birisi tarif şurası bu mənəlikdir. Sonra ən maraqlı məsələlərdən biri, bilirsiniz, ötən ilin lap son günlərində, dekabrın 30-unda Bakı şəhərinin 2040-cı ilə qədər inkişafının baş planı təsdiq olundu. Yəni, Lorel ildə deyək, Bakı şəhərinin baş planı. O da maraqlı bir şeydir. Orada da nəqliyyatla bağlı, mobilliklə bağlı ciddi məsələlər var. Onu da müzakirə elədik. Amma qəribədir ki, sizə bir maraqlı fakt deyəcəm. Orada həmin müzakirələrdə siz diqqət yetirdinizsə, nəqliyyat qurumları iştirak eləmədilər. Siz fikirdinizdə, məsələn, tutaq ki, məndən soruşdular indi müəyyən məsələləri şərh elədim, Elməddin bəydən, digər mütəxəssislərdən, arxitektorlardan və s. Amma mən səhv eləmədim, görmədim ki, məsələn, Rəyimistan İnkişaf Nəqliyyat Naziri münasibətini görmədim. Bakı Metropoliteninin, belə deyək də, o mətbuat xidmətinin sadəcə bir sual vermişdilər ki, xırdalanı metro çəkəsiz yoxsa, o da demişdi, yox. Məsələn, bir dənə onu gördüm. Sonra indi belə epizodik şeylər gördük. Və maraqlı niyə belə oldu? Əslində, bunu mən sizə izah eləyim. Bu, mediada izah olunmadı, heç kim bunu izah eləmədi. Səbəb oydu ki, birincisi, şəhərin baş planı gözəldir, bəli. Bütün şəhərlərin, hətta qəsəbənin də baş planı olmadı. Avropa dini kəndin də baş planı cızırlar, ondan sonra tikirlər, inkişaf eləyirlər filan. Bizdə heç kimin diqqət yetirmədiyi bir məsələ vardı. 2022-ci ildə Nazirlər Kabineti bir qərar qəbul edibdir. Şəhər daxili mobillik planı. Hazırlanması qaydaları. Orada çox sadə, aydın şəkildə göstərilib ki, istənilən şəhərin baş planından sonra həmin şəhərin bir mobillik planı da olmalıdır. Yəni, mobillik planı, bax, nəqliyyat məsələləri mobillik planında göstərilməlidir. İndi baş planda ümumi şəkildə göstərilir ki, Bakı şəhərinin perspektivdə bu qədər yol olacaq, bu qədər tramvay yolu olacaq, nə bilim, bu qədər metrosu olacaq, nə bilim, aeroportu olacaq, hətta məsələn baş planda bu da ola bilər, dəmir yol vağzalı olacaq. Səkisi bir-bir olur, velosiped olur və s. Amma mobillik planlarında bütün bunların detalları olur ki, burada yaşayan insanlar necə evlərindən, işlərindən, nə bilim, başqa yerə gedib gələcəklər. O mobillik planı budur. Bakı şəhərində mobillik planı, təbii ki, şəhərin baş planı dünən sıra gün təsdiq olunursa, dekabrın 30-unda təsdiq olunursa, hələ yoxdur. Mən belə başa düşdüm ki, nəqliyyat qurumları ona görə susurlar, amma gələk özlər bir izahat verirdilər ki, biz mobillik planı hazırlayacaq, sözümüz orada deyəcəyik. Və biz onu gözləyirik, şəxsən mən onu gözləyirəm ki, görək Bakı şəhərinin mobillik planı necə olacaq, orada nələr görəcək, o detallar orada görəcək. Məsələn, nəqliyyat sayəsindəki o söhbətlər var idi. Əvvəl özdə komitə özü izahat vermişdi, yəni siz də gördünüz bunu. Mən onu saxlayıram, bu dəqiqə öz arxivimda saxlayıram. Komitə izahatında yazmışdı ki, perspektivdə, yəni perspektiv deyəndə burada 2040-dır də uzağa. Perspektivdə Bakı Metropolitenin Xırdalan şəhərinə qədər uzadılacaq, belə. Sabahsı gün bunun üstündə çox gedəndə o məlumatı saytlarından sildilər, yəni diqqət yetirmişsiniz. Məlumat saytdan silindi, yoxa çıxdı və dedilər ki, yox, belə şey olmur, düzgün başa düşməmişsiniz. Hətta məsələn, şəxsən mən biraz utandım ki, doğrudan görə mən düzgün başa düşməmişim onu. Bir dənə cümləni oxuyub başa düşənməmişəm də beləsin, amma sonra cümləni də diqqətini oxudur ki, yox, düzgün başa düşmüşəm. Orada yazılmış ki, perspektivdə Xırdalana qədər metronun uzadılması, Xırdalan şəhərində bəlli bir sərəddi var, məsələn, Xocasən Xırdalan deyil. Hətta belə deyirlər ki, Xırdalan tərəfə, amma Xırdalan şəhərindən söhbət edir. Nəysə, detallara getməyək. Və dediyim kimi, biz gözləyirik mobillik planını və mobillik planı dediyim kimi əsas hədəf insanların real yer dəyişməsi. Bu real yer dəyişmədə bu dəqiqədə dünyada mövcud olan modellər var. Açın deyim ki, bunların üstündə iş gedir, nəzər işləri gedir, mənim təmaslarımız olur. Əsas hədəf, əsas prioritet ictimai nəqliyyat olmalıdır. Daha sonra mikromobillik, tutaq ki, velosipeddir və s. bunlardan istifadə mühiti yaxşılaşdırmalıdır. Piyada hərəkəti və piyada təhlükəsizliyi yüksək səviyyə qaldırılmalıdır. Amma təbii ki, ölkəmizdə və hər yerdə fərdi avtomobillər var. Fərdi avtomobillərin fəaliyyətini heç kim məhdudlaşdıra bilməz. Dünyada belə bir şey yoxdur. Sadəcə fərdi avtomobillər üçün elə mülk yaradırlar ki, adam özü könül olaraq heç fərdi avtomobillərdən istifadə eləməyə zərurət görməsin. Məsələn, hərdən misal da çəkirik. Dünyanın elə ölkəsi var ki, adamın 2-3 dənə fərdi avtomobili var, amma mütəmadi olaraq ictimai nəqliyyatdan istifadə edir. Bax, biz həmin mühiti arzuluyuruq. Və sorular da keçirmiş, hətta minlərlə adam arası soru keçmiş, məmnuniyyətlə bunu edə biləcəyini deyənlər var. Əminəm ki, səmi deyirlər. Sonra bir də
İlin yekununda maraqlı bir qərar oldu birisi. O da aslında nəqliyyat sahəsində təsir edəcək. Birisi 2024-cü il Azərbaycanda Yaşıl Dünya naminə həmrəylik ili elan olundu. Orada indi ciddi tədbirlər olacaq. COP29 filan məsələlər var. İndi bizim mövzudur, dərinə getməyəcəm. Amma həmin o Yaşıl Dünya naminə həmrəyliyin içərisində şəhər mühitinin yaxşılaşdırılması, yəni yaşıl deyəndə rəng mənasında yox, mühit olaraq, insanların rahatlığı olaraq, ekoloji sağlam bir mühit yaradılmasından söhbət gedir. Orada nəqliyyatın da bir rolu var. Bu dəqiqə, məsələn, sadə bir fakt deyim, dünya üzrə aparılmış araşdırmalar var ki, yer atmosferinə buraxılan o karbon dioksidin, yəni bildiyimiz normal yanma məhsulu da, SO2 düstur formulu normal yanma məhsuldur. İstənilən karbohidrogen yananda həmin o karbon qaza əmələ gəlir. Onun düz 60%-ni mühərriklər atır. Nəqliyyat mühərrikləri. Yəni burada bütün avtomobillər, minik, yük, qatar hamısı, təyyarə 60% böyük rəqəm, faciəvi bir şeydir. O azon dəliyi falan söhbəti var ha. Bax onu yaradan nəqliyyatdır. Ona görə də o Yaşıl Dünya naminə həmrəlik İli çərçivəsində biz hesab edirik ki, Azərbaycanda da ola bilsin, bu istiqamətdə adımlar atıla bilər və atılmalıdır da. Düzdür, son illər, indi biz 2023-dən danışırıq, amma 2022-də, 2021-də Azərbaycanda ekoloji təmiz avtomobillərin gətirilməsi üçün ciddi tədbirlər görüldü. Məsələn, elektromobillər bütün gömrük ödənişlərindən azad olundu. Sonra hibrid avtomobillərin son 3 il istehsal olan, yəni istehsal müddətindən 3 il keçməyənləri əlavə dəyər vericisindən azad olundu, 2500 kub santimetrə qədər mühərrik olandı və s. belə yeniliklər oldu. Bax, hüquqi məsələlər buydu, əsas dediyim. İndi institusional məsələlərdə əslində toxundum ki, ayna artıq Azərbaycanda avtomobil nəqliyyatı ilə yeganə tənzimləyici, idarə edici, nəzarətçi qurumdur və nəqliyyatı əlaqələndirmə şurası yaradılıbdır. Gözlürük, görək, onu, o bizə hansı dövlət siyasətinin elementlərini, yenilikler qoyacaq ortağı. Dərbaşdan deyim ki, bizim ölkəmizdə çox ciddi nəqliyyat sahəsində dövlət siyasətinə ehtiyac var. Vahid dövlət siyasəti. Bütün nəqliyyat növlərini əlaqələndirə bilən. Sonra indi keçirəm ümumi vəziyyətlə bağlı bəzi məsələləri demək istəyirəm. Bax, məlumat üçün deyim ki, dövlət qurumları nəsə eləməyə çalışırlar, işləyirlər açın. İndi hərdən temaslarımız olur. Məsələn, aynanın yaxınlarda bir neçə ay bundan qabaq təqdimatlar oldu. Yəni, mobillin transformasiyası. Mobillin transformasiyası nədir? Və bir yeni bir mobillik mühiti yaratmaq. İnsanların o ictimai nəqliyyatın vəziyyəti filan. Və orada çox maraqlı ideyalar səsləndirildi. Düzdür, ideyaların əksəriyyətin arxasında iqtisadiyyat dayanır. Bu dəqiqə Azərbaycanda ictimai nəqliyyatın ən böyük problemi bunu biz həmişə vurguluyuq, iqtisadi tərəfdir. Və dünyada baş verən o dəyişikliklərə fikir verəndə biz nəyi görürük? Dünyanın heç bir artıq ictimai nəqliyyatı inkişaf eləmək istəyən ölkəsi ictimai nəqliyyat gediş haqqı hesabına maliyyələşsin deyə bir şey eləmir. Məsələn, ən inkişaf eləmiş ölkələr belə, tutaq ki, Avropanı götürsəniz, iqtisadi baxımdan kifayət qədər güclü dövlətlər, Yaponiya, Amerika Birləşmiş Ştatlarının özü, Singapur. Onlar hamısı açıq-aşkar şəkildə gördülər ki, ictimai nəqliyyat özü-özünü maliyyələşdirə bilməz, mümkün deyil. Hətta Avropa Şurasında, Avropa İttifaqında özür istəyirəm, belə bir qərar qəbul edilər, direktivdir, düzdür, direktivdir. Yəni, o tədricən kim bacarırsa həyata keçirsin, bu o deməkdir ki, Avropa ölkələrində ictimai nəqliyyat ümumiyyətlə pulsuz olsun. Gediş haqları və bəzi ölkələr ona keçdilər, məsələn, Lüksemburq keçdi, Estoniya demək olar ki, 80% keçib. Sonra Fransanın, İspaniyanın bəzi şəhərlərində keçməyə başlayıblar. Ayrı-ayrı şəhərlərdə, məsələn, ərazilərdə keçməyə başlayıblar. Şəhərin ictimai nəqliyyat pulsuzdur. Çünki burada gördülər ki, ictimai nəqliyyat gediş haqqı hesabını özünü maliyyələşdirmir. Və onu eləmək istəsə çox bahalı olur. Gediş haqqı onun 2 avro. Və adam da fikirləşir. 2 avro onu bana verəcək, öz maşını sürürəm də. Nəyimə lazımdır. Və həm də bunun nəticəsində tıxacılar yaranır, ətraf mühit çirklənir, insanlar işə gücə gecikirlər. Yəni, dövlətin orada marağı var. Ha, məsələn, biz sadəcə düşünürük ki, mən işə gecirəm. Amma mənim işə gecikməyim bütün dünyada belə bir şey qəbul olunur ki, mənim işə gecirməyim təkcə mənim problemim deyil.
Bu ölkənin problemi, dövlətin problemidir. Mənim əmək qabiliyyətini düşür aşağı, mənim sağlamlığımda problem yaranırsa ölkənin səhiyyəsini yükləyir. Ona görə də cəmiyyətdə baş verən belə negativlərin qarşısını almaq üçün dövlət hesabladı ki, bura investisiya qoymaq lazımdır. Həmin investisiyada özünü doğrulacaq, hətta əksinə dövlət oradan qazanacaq. Çünki dövlətin qazancı nədir? Dövlətin qazancı insanların yaratdığı əlavə dəyərin üstündən götürdüyüdür. O əlavə dəyər yaradan insanlara da şərait yaratmaq lazımdır, onu yaratsınlar. Yaratmaq üçün də dediyim kimi, real, təhlükəsiz, ictimai nəqliyyat mobilliyi olmalıdır ki, adam geçsin, rahat işləsin, nəqliyyatla bağlı problem olmasın. Buna getdi. İndi bizim ölkəmizdə də, məlumat üçün sizə deyirəm, bunun axtarışları gedir. Hətta real sistemlər var. Məsələn, o sistemlərdən biri məlumat üçün sizə deyim, brutto müqavilə sistemi var. Çox çətin sistemdir açığı. O ideal şəffaflıq istəyir. Sonra o çotun yüksək dərəcədə dəqiqliyini istəyir. Yəni brutto sistem odur ki, brutto müqavilə sistemi. Müqavilə bağlanır. Məsələn, bizdə görürsüz, nəqliyyat qurumları hesabat verəndə nə deyirlər? Deyirlər ki, xəttə filan qədər avtobus çıxıb, nə bilim, gün ərzində 2 milyon sərnişin daşımışıq. Belə söhbətlər var. Amma dünya ondan imtina eləyir. Dünya belə eləyir. Deyir ki, gün ərzində avtobus 20 dənə reys eləyib. Boş eləyib, dolu eləyib, ikinci dərəcəli məsələdir. 20 dənə reysində sürücünün əmək haqqı, yanacağı, avtobusun amortizasiya xərci və s. və ilə axıra. Hamısı bir belə pul eləyir, ala pulunu. Ged 20 dənə reys elə. Sən boş elə, sən dolu elə. Və bunu eləyəndə də, təbii ki, indi pulu havaya atmırlar da, küləyə vermirlər pulu. Bunu hesablayırlar təbii ki. Əgər 20 reys orada həmin qrafik üzrə, həmin istiqamətdə sərnişinləri daşıya bilirsə, ehtiyacı ödürsə eləyirlər. Ödəmirsə 21 eləyirlər və yaxud da artıqsa 19 eləyirlər. Yəni, bax, brutto müqavilə belə bir şeydir. Kifayət qədər çətin mexanizm var. İndi bizimkilər, məlumat üçün sizə deyirəm, bu dəqiqə onun axtarışındadırlar, onun ən yaxşı variantını tapmaq. Və nəhayət ki, bax o nəqliyyatı əlaqələndirmə şurası filan, mən belə başa düşdüm ki, nəhayət ki, dövlət də buna müsbət yanaşır. Yəni, dövlətin o maliyyə vəsaitlərində sərəncam vermək səlahiyyatı olan qurum var, tutaq ki, Maliyyə Nazirliyi və digərləri. Və gözlənilir ki, yaxın gələcəkdə o tədricən hissə-hissə tətbiq oluna bilər ki, yəni, ictimai nəqliyyatın xərcinin müəyyən hissəsi dövlətin üzərinə keçirilsin. Bunun, açın deyim ki, alternativi yoxdur. Heç bir ölkədə, heç bir perspektivdə ictimai nəqliyyat özünü maliyyələşdirə bilər deyə bir şey yoxdur. Onun perspektivi görünmür. Sonra, Bakı metropoliteni, məsələn, ictimai nəqliyyatın sərmayə qoyulması da çox geniş bir şeydir. Açın deyim ki, indi bu dəqiqə o Bakı şəhərin baş planını gördünüz də, orada belə bir ehtimal olunan qiymətlər var idi, aşağı, orta, yuxarı qiymət. Məsələn, mən orta qiymət götürdüm, orada yazılıb ki, 2040-a qədər nəzərdə tutulan hədəflərə çatmaq üçün nəqliyyat sahəsində 16,9 milyard manat pul lazımdır. Ehtimal olunur hətta belə, ehtimal o demək ki, arta bilər, azala bilər. Amma mən əminəm ki, o belə olmayacaq, o dəyişəcək və hətta ona da əminəm ki, hədəf o qədər də böyük hədəf deyil. Məsələn, Bakı metropoliteninin 46 stansiyası üçün hədəflənmiş bir göstəricilər var orada. Amma yenə də məlumat üçün sizə deyim ki, tutaq ki, dünyada, Avropada, sonra Amerikada son vaxtlar, Yaponiyada, Çində məsələn, Çində bu dəqiqə çox yüksək alıb. Bakı qədər əhalisi olan və yaxud da Bakı aqlomerasiyasındakı qədər əhalisi olan şəhərlərin metro şəbəkəsində stansiyaların sayı 200-dür. 200 keçir. Yəni, Bakı balaca şəhər deyil, amma məlumat üçün sizə deyim ki, Avropada Bakıdan böyük, əhalisi Bakıdan çox olan 5 dənə şəhər var, uzaqbaş, 5-6 dənə şəhər var. Afinadır, nə biləm, Parisdir, Londondur və s. Romadır. Avropanın paytaxtları, böyük şəhərləri, hətta məsələn, Berlin şəhəri aqlomerasiyasız, öz əhalisi də Bakının əhalisindən azdır. Bakıdan balacadır Berlin, belə çıxır. Ona görə də Bakıya 46 stansiya azdır. Deməli, daha çox pul lazımdır, daha çox metod dikilməlidir. Və dünya da göstərdi ki, məsələn, Çində bu dəqiqə, Çinin elə şəhərləri var ki, Şanxayda filan da az qala ildə bir 15 dənə stansiya dikib istifadə verirlər. Moskva şəhərində ildə 5-6 dənə stansiya dikib istifadə verirlər. Elə sürətlə gedir. Yəni, onun maliyyə mənbələri tapılmalıdır, bu işlər görülməlidir. Sonra İctimai nəqli avtobus, məsəl üçün, bizdə o ənənəvi ki, əsas yük onun üstündə düşüb.
Məsələn, sahibkarlarla görüşürük. Sahibkarlar açıq şəkildə deyirlər ki, kardeş, bu sahədən qaçmağa bir yer axtarırıq. Özə niyə axtarırıq? Əllərində, məsələn, 200 dənə avtobus var. Rentabelli deyil. Deyil, bu 200 dənə avtobus neyim? Atım küçənin ortasına gedim. Alan olsa satıq məmuniyyətlə gedərəm. Və dünya artıq həqiqətən də bunu göstərdi ki, özəl biznes burada pul qazana bilməz. Özəl biznes uzaqbaşı, məsələn, dünyanın bəzi ölkəndə belə bir format var, dediyim o brutto müqavilə ilə. Dövlət operator kimi onları cəlb eləyir, hətta bəzi ölkələrdə öz avtobuslarını verir onlara, öz qarajını verir onlara, deyir, ged istismar elə, amma düzəməli istismar elə, yəni təhlükəsizlik və s. hamısı yerində olsun. İstismar elə, orada müəyyən pul qazanacaqsan, o pulu özünə götürərsən, özdə onda tez-tez dəyişirlər yeri gəlmişkən, ömrü vermirlər. Məsələn, müqavilələr qısa müddətdə olur, hətta bəzi ölkələrdə var ki, bir illik, iki illik müqavilələrlə verirlər ki, qarajı avtobuslar, sən istismar elə, növbəti dəfə müsabiqə ilə keçir başqa bir operator. Yəni, belə sxemlər var. Düşünürəm ki, bizim ölkəmizdə də bu dəqiqə həmin onun axtarışları gedir. Sonra, yük daşımalarından çox danışmaq istəmirəm. Yük daşımaları cəmiyyət üçün o qədər də maraqlı olmur, amma yük daşımaları iqtisadiyyatın çox ciddi bir sahəsidir. Sadəcə məlumat üçün deyim ki, son illər bizim ölkəmizdə yük daşımalar biraz yaxşılaşıbdı və avtomobillə yük daşımalardan söhbət gedir, dəmir yolu ilə yük daşımalardan söhbət gedir, Xəzər dəniz üzərindən o bələlərlə daşımalardan söhbət gedir. Orada da, qısaca deyəcəm, 2-3 dənə amil var, həm negativ təsir eləyən, həm pozitiv. Negativ təsir eləyən amil əsas ətrafımızdakı müharibədir, bilirsiniz, Rusiya-Ukrayna müharibəsi, bu şimal-cənub dəhlizini əməlli başlı biraz iflic elədi. Sonra İranla münasibətlərimiz orada müəyyən rol oynayır, açığı. Mütləq siyasi məsələdir, bizim mövzu deyil. Amma pozitiv məsələlər də var. Yəni, bu işçisi negativ məsələdir. Pozitiv məsələ də odur ki, Azərbaycanın nəqliyyat-logistika dəhlizi kimi əhəmiyyət artır bilirsiniz. Şərq-qərb dəhlizi var, orta dəhliz, Azərbaycanın üstündən keçir. Sonra şimal-cənub dəhlizi var, yenə də şimal-cənub dəhlizi elə belə şey deyil. O gedir, haradasa çıxır Baltik dənizindən ta Hind okeanına qədər. Belə bir dəhlizdir. Yəni, əgər Ukrayna-Rusiya müharibəsi olmasaydı, o dəhliz bu dəqiqə çox aktiv işləyir. Və yer gəlmiş o pullu yol açıldı. Pullu yolun açılmasında əsas hədəflərdən biri oydu ki, o şimal-cənub dəhlizi ilə gələn ağır tonlajlı yük avtomobilləri ora girsinlər daha çox. Yəni, minik avtomobili onsuz da kimsə gəzmək istəyirsə, Qubaya getmək istəyirsə, alternativ yol var. Aralarında da bir 20 kilometr filan fərq var. Yəni, 17. Hətta 17, hə. 17 kilometrdən düzdür, sürət məhdudiyyətləri var deyə zaman itkisi biraz çox ola bilər. Hər halda əsas hədəf oydu ki, o şimal-cənub dəhlizinin tərkib hissəsi kimi ağır yük avtomobilləri oradan keçsinlər. Azərbaycan üzərindən İran körfəzi və s. Şərq-qərb dəhlizdə sürətlə işləməyə belə deyək, çalışır. Zəngəzur dəhlizi söhbəti var, bilirsiniz, o da sadəcə bir siyasi məsələ deyil, həm də nəqliyyat məsələsidir, çox ciddi nəqliyyat məsələsi özdə. Çünki Azərbaycanın hədəfi odur ki, Çindən, yəni Sakit okeandan, Sakit okean sahillərindən ta Aralıq dənizinə qədər, hətta Atlantik okeanına qədər Azərbaycanın üzərindən tranzit daşımalar real olsun. Özdə bunun təmiz, belə deyək, real perspektivi var. Zəngəzur dəhlizi açılarsa, oradan dəmir yol xətti keçərsə, oradan rahat avtomobil yolu keçərsə, bu mümkündür. Və olacaqdır, biz əminik ona, çünki dövlətimizin iradəsi var, edəcək bunu. Sonra, elə avtomobil yollarıyla bağlı, məsələyə qısaca toxunmaq istəyirəm. O avtomobil yollarıyla bağlı da çox ciddi işlər gedir. Bax, məndə rəqəmlər var. Ötən il Azərbaycanda təxminən 900 kilometrə yaxın yeni yollar dikilib, yeni küçələrdə o yollar bərpa olunub, salınıbdır, 9 kilometrə yaxın, belə bir məlumat var. Dediyim kimi, o pullu yol istifadə verildi. Azad olunmuş ərazilərdə çox ciddi işlər gedir. Məsələn, məlumat üçün sizə deyim ki, təxminən 2230 kilometr həmin ərazilərdə yol dikilir. Azad olunmuş ərazilərdə, 2230 kilometr. Şərqi Zəngəzur və Qarabağ ərazisindən söhbət gedir. Sonra yollardan bir neçəsi 2023-də istifadəyə verildi. Məsələn, bilirsiniz, Bərdə-Ağdam yolu istifadəyə verildi. Təxminən 44,5 kilometr belə bir məsafədir. Füzuli-Hadrut yolu istifadəyə verildi. Çox möhtəşəm yoldur. O yolların hamısını şəxsən gedib tanış olmuşam. Hətta təvzü səhərdən uzaq olsa da onların bəzilərinin orada texniki vasitələrin tətbiqində filan da mənim iştirakım olur. Sonra
Bilirsiniz, həmin o Şərqi Zəngəzur, ümumiyyətlə Zəngəzur dəhlizinin tərkib hissəsi olan Füzuli rayonunun ərazisindən başlayır Ağbənd istiqamətində yol. Yəni rəsmi adı bilirsiniz də o Azqabul, Bəhrəmtəpə, Horadiz, Mincivan, Naxçıvan, bax yol belədir. Həmin yol bu dəqiqə çox ciddi işlər gedir, möhtəşəm bir yol dikilir. Düzdür, mən rəqəmləri demirəm, çünki rəqəmlər tez-tez dəyişir. O yolun hətta sizə deyərdim ki, bir 50% artıq hazırdır, asfalta da vurulub, hər şey yerindədir. Daha sonra Həkəri-Laçın yolu var, yəqin eşitmişsiniz. Deməli, həmin bu M6 yoluna, yəni bu cənubdan gedən, o Zəngəzur dəhlizinə gedən yoldan başlayır, Ağal kəndindən başlayır Laçın şəhərinə. Və hətta Laçın şəhərindən də şimala doğru gedəcək Laçın aeroportuna, Laçın aeroportundan da Kəlbəcər və Kəlbəcərdən də keçəcək o Murov tunellərinə düz gəncə. İndiki Bakı-Qazax yolu ilə birləşəcək, belə bir möhtəşəm yoldur. Orada da çox ciddi işlər gedir. Məsələn, o yolunda hardasa bir 15-20 kilometrin asfaltı da vurulub, hər şey hazırdır. Çoxlu tunellər tikilir, məlumatınız var. Məsələn, ən böyük o Murov tuneli var. Tunelin içində də gedib girmişəm, orada hansı işlər görülür. Həqiqətən də çox ciddi işlər görülür. Kəlbəcər rayonunun ərazisində çətin relyefdə işlər görülür. Sonra azad olunmuş, bax, sentyabrdan sonra artıq tam nəzarəti keçmiş yollar var. O yollarda da müəyyən işlər var. Məsəl üçün, bilirsiniz, Kəlbəcərə bizim Azərbaycanın digər ərazilərindən ən əsas tarixi yolumuz Bərdə, Tərtər, Kəlbəcər isti su yolu olubdur. O yolun köhnə təmas xəttində olan bir hissəsini ermənilər darmadağın eləmişlər. Bax, oranın bərpası gedir bu dəqiqə. Yəni, bilirsiniz, su qovuşana qədər çox gözəl bir yol var. Bərdə, Tərtər, su qovuşana qədər. Amma su qovuşandan sonra o təmas xəttini keçir, Kəlbəcərə doğru orada biraz yenidən qurma işləri var, yol yenidən qurur, yəni Kəlbəcərə qədər rahat yol. Daha sonra Ağdərə üzərindən Ağdama gedən yol var, yəni o nəzarət, belə deyək də, o düşmənlərin nəzarətindən çıxmış ərazidədir. Sonra Ağdam, məsələn, bayaq dedim, Bərdə Ağdam yolu artıq istifadə verildi, amma Ağdam, Xocalı, Xankəndi, sonra oradan bir dənə şaxə var. Ağdam, Xocalı, Şuşa, Laçın yolu. Bax, o yolda müəyyən bir yenidən qurma işləri var. O yəqin ki, icra olunacaq. Hə, bizə deyim, mən qutarım sonra. Olur mu, Aqibə? Mən qutarım, mən artıq qutarım. Olur mu? Hə, bizə deyim, qutarım. Mən biraz çox danışdım, üzr üzrə. Yəni, bu yollarda da tikin işləri gedir. Və mən ən sona nəyi saxladım? Yol hərəkət təhlükəsi ilə bağlı məsələləri. Elmədin bəy bayaq dedi, yol hərəkət təhlükəsizliyi əslində ən vacib məsələdir. Niyə axıra saxladım? Səbəb o idi ki, yol hərəkət təhlükəsizliyi bu əvvəl dediklərimizin üstündə qurulur. Yəni, yol infrastrukturumuz nə dərəcədə mükəmməldir? İctimai nəqliyyatımız nə dərəcədə mükəmməldir? Bax, bunlardan asılı olaraq yol hərəkət təhlükəsi səviyyəsi olur. Yəni, belə bir aksiyon var. Hansı ölkədəki fərdi avtomobillərdən daha çox istifadə olunur, o ölkələrdə daha çox qəzalar baş verir. Hansı ölkədəki, hansı şəhərdəki mükəmməl ictimai nəqliyyat var, orada qəzalar olmur. Çünki nəqliyyatla təhlükəsiz variantı verirsin. Məsələn, bu dəqiqə bütün Avropa qatarlarla gedib gəlir. Avtobusları yavaş-yavaş çıxışdırırlar, yavaş-yavaş. Təyyarələrlə gedib gəlirlər, ucuz təyyarələrlə. Təyyarə də, məsələn, bizə qəribə gəlsə də, təyyarə dünyada ən təhlükəsiz nəqliyyatdır. Ən təhlükəsiz, qatardan da təhlükəsiz. Və bir fakt deyəcəm sizə, indi siz onu bilirsiniz, əslində dəfələrlə demişik. Bizim ölkəmizin rəsmi statistikasına görə Azərbaycanda baş verən və cinayət sayılan yol nəqliyyat hadisələr, yəni adam ölür, xəsarətlər olur, ağır xəsarətlər, onun 87%-i, düz 87%-i yaşayış məntəqələrində baş verir. Bakı şəhərində, Sumqayıtdə s. İndi təsəvvür ki, həmin o şəhərlərin mükəmməl ictimai nəqliyyatı olsa, 87% hadisələrin heç olmasa bir 20%-ini azalda bilərik. Həmin yaşayış məntəqələrinin mükəmməl küçə işıqlandırması olsa bir 20%-ini azalda bilərik. Yəni 87 olar 40. Görürüz nə qədər işlər var burada. Yəni infrastruktur və ictimai nəqliyyat burada öz sözün deyil. Və qısaca rəqəmlər deyəcəm. Ötən illərin statistikasına baxmışam. Düzdür, bu ilin statistikasını açıqlamayıblar, amma ev yoxdur. Açıqlamasalar da bizdə müəyyən bir ilkin təəssüratlar var. Nədir? Bax, 2020-ci ildən başlayaraq stabil olaraq çox təəssüf ki, Azərbaycanda yol nəqliyyat hadisələri və yol nəqliyyat hadisələrində ölənlərin sayı artır. Rəqəmlər sizə deyəcəm, elə belə keçənlər gedib.
2020-ci ildə 696 nəfər yol nəqliyyat hadisələrində ölən olub. Rəsmi statistika da bu. İndi rəsmi statistika ilə bizim işimiz yoxdur. Müzakirələməyə. 2021-də 706 olub. Yəni 20 nəfər artıb. 2022-də 834 olub. Görürsünüz nə qədər artıb. 834. Bu il hələlik məlumat açıqlanmayıb, amma mənim o ürəyimə damıb ki, çünki təhlillər üçün bizim əlimizdə də material var. Ən azı keçən ilkindən bir 20-30 nəfər artıq olacaq. Yəni bu il, tutaq ki, keçən 834 idisə, bu il haradasa 850-60 civarında yol nəqliyyat hadisələrində ölənlərin olması gözlənilir, çox təəssüf ki, yəni statistik açıqlanması baş verib bu 2023-cü il keçib. Yaralanların da sayında təxminən belə bir artma var. Və burada da əsas səbəb nədir? İndi, 9 aylıq rəsmi statistikada bəli, 627 ölüm var idi. Səbəb odur ki, Elmədin bəy baxdı, heç bir iş görülmədi. Yol hərəkəti təhlükəsində dair dövlət proqramı qəbul olundu, qaldı kağızın üstündə. Hətta məndə belə təəssürat yarandı ki, indi bunu mən deyəcəm, kimsə onu az qala ignor elədi. Nəyə lazımdır bu? Ona görə də yerində saymırıq, ha, geri gedirik. Bir var yerində sayasan, elə belə stabil qalasan. Amma geri gedirik. Yəni, biz gözləyirik ki, dayanıqlı dəyişiklər baş versin, amma bunun əksini gördük ki, vəziyyət biraz gərginləşir. Vəziyyətin gərginləşməsində komponentlərində təxminən dedim sizə. Düşünürük ki, yeniliklərə çox ciddi yeniliklərə ehtiyac var. Bəzi təkliflərimiz də var. Məsələn, qısaca deyim ki, təkliflərimizdən biri odur ki, bəli, ictimai nəqliyyatın inkişaf etdirilməsi istiqamətində çox ciddi işlər görülməlidir. Dövlət dəstəyinin aydın, şəffaf mexanizmi tapılmalıdır və tətbiq olunmalıdır. Başqa çıxış yolumuz yoxdur. Sonra burada, məsələn, bizdə görürsünüz, həmişə danışanda yerli icra hakimiyyətləri var, rayon şəhər icra hakimiyyətləri, bələdiyyələr, onların adını çəkən yoxdur. Onlar yaddan çıxırlar. Amma dünyada sxemlər var, baxırıq ki, şəhərin nəqliyyatını şəhər meriyası qurur, idarə eləyir. Onun vəsaiti hesabına şəhərin nəqliyyatı inkişaf eləyir. Şəhərin bələdiyyəsinin hesabıdır. Və indi bizdə həmin o qurumlar statusları da fərqlidir. Amma mən düşünürəm ki, bunu da yoluna axtarmaq lazımdır. Çünki onlar daha yaxındırlar bu işə. Sonra ciddi işlərdən biri yol hərəkəti təhlükəsi sayəsində. Məsələn, şəxsən düşünürəm ki, yol hərəkəti təhlükəsində də dövlət proqramı icra olunmalıdır. İndi bəzi şeylər icra olundu, heç cəmiyyətin xəbəri yoxdur kağız üzərində. Məsələn, tutaq ki, pisliyən normativ haqqı qəbul elədilər və s. Amma o keyfiyyət dəyişiklərini biz görmədik. Keyfiyyət dəyişiklərini görmək üçün biraz çətin də olsa, psixoloji hətta burada çətin olsa, həmin proqramı bəyən dəyişikliklərini təzədən təsdiq eləmək lazımdır növbəti 5 il üçün. Amma bu dəfə kağız üzərində qoymamaq şərti ilə. Konkret hədəflər və konkret məhsul qurumlar ki, gedin, icra eləyin və sizdən bunu tələb eləyəcəyik. Və özdə biz həmişə Avropanın filan misal gətiririk. Məsələn, sizə bir sadə misal deyim. Qazaxıstan bilirsiniz, bizə dost, qardaş dövlətdir. Biz qonşuyuq, Xəzər üzərindən qonşuyuq, əlaqələrimiz çox yüksək səviyyədə, iqtisadi, mədəni və s. Qazaxıstanda belə bir dövlət proqramları illər öncə qəbul olundu. Çox maraqlı da icra olunmağa başlayıb və çox gözəl də nəticələr var. Qazaxıstan böyük dövlətdir. Birisi, ərazisinə görə dünyanın 9-cu dövlətidir. Əhalisi də bizdən çoxdur, ən azından bir 2 dəfə yarım Azərbaycanın çox əhalisi var. Yol şəbəkəsi böyükdür. Amma orada belə bu effekt verdi. Hansı ki, həmin Qazaxıstanda, məsələn, bu dəqiqə Astana şəhərində ola bilsin 30 dərəcə şaxta olur. Qardır, buzdur hər yeri. Orada belə bu effekt verdi. Ona görə də bu sxemi biz tətbiq eləməliyik. Başqa variantımız yoxdur. Başqa çıxış yolu, hazır bir resept. Məsələn, bir yemək pişirmək istəyiriksə, bir nəsə bir dərman vasitəsi hazırlamaq istəyiriksə, bunun hazır reseptidir. Bunu biz qoyduq qaldı kağızın üstündə. Bunu icra eləmək lazımdır. Bax, və bu icra üçündə ən böyük problem bizdə nə oldu? Bax, koordinasiya, əlaqələndirmə və məsuliyyət məsələsi kənarda qaldı. Bir də bir məsələni qısaca deyəcəm. Biz yol hərəkət təhlükəsindən bağlı danışanda həmişə deyirik ki, maarifləndirmə filan. Amma gəlin görək, maarifləndirmə sadəcə qırmızıqdan keçmək, bu maarifləndirmədir mi? Yox. Maarifləndirməyə də yanaşma dəyişməlidir. Onu da bax, o proqram çərçivəsində eləməliyik ki, yol hərəkət təhlükəsi ilə bağlı cəmiyyətdə o təhlükəsiz davranış mədəniyyəti formalaşdırın. Təhlükəsiz davranış mədəniyyəti, çox gözəl bir şeydir o. Təhlükəsiz davranış mədəniyyəti elə bir şeydir ki, insan artıq bir məsuliyyət özündə hiss eləyir ki, mən harayla getməliyəm ki, özümü qoruyum və başqalarına problem yaratmayın. Bəzi anlarda belə fikirlər səslənir ki, ictimai nəqliyyatla bağlı, yəni ölkədəki problemləri nəzər olaraq, onun idarə olunması, onun tənzimlənməsi, qrafik məsələ və s.
Belə fikirlər səslənir ki, ictimai nəqliyyat dövlətin idarə etməsinə verilsə, bütün ölkədə, həm burada avtobuslarda idarə olması, onların ölkəyə gətirilməsi, oradan digər qulaqlı və s. Sonra sürücülər onda verilmək, məsələn, sürücülər rəsmi şəkildə çox yerdə işə götürülmür sadəcə olaraq, ya müqabilə ilə xidməti, ya elə-belə də tanışıq xarakteri ilə işə götürülür. Deyir ki, bütün bu problemlər nəqliyyat, ictimai nəqliyyat dövlətin idarə etməsinə verilsə, aradan qaldırılacaq. Sizcə bir ekspert kimi hər işinizə bu soru cavablandıra bilərsiniz. İctimai nəqliyyatın dövlətin idarə etməsinə verilməsi nə dərəcədə effektiv olacaq? Bu sahədə nəyə dəyişiklikləri bir şey olursa? Aydın Rəhim, mən qısaca deyim də sizə, bax, əslində komponentlərin hamısını dediniz də, o ictimai nəqliyyatın inkişafının bir neçə komponenti var. Bax, görürsünüz, kadr bazasını dediniz də, sürücü kontingenti. Məsələn, məlumat üçün sizə deyim ki, Azərbaycanda bu dəqiqə ictimai nəqliyyatdan sürücülər qaçırlar. Hətta xarici qaçırlar. Bazaran, həm ingilis dilindən bir balaca nəyisə baş çıxan, qaçır gedir xarici. Bu bir. Kadr saxlaya bilmir. İki, avtobus bazası bərbat gündədir. Məlumat üçün sizə deyim, Azərbaycanda, bütün Azərbaycan, təkcə Bakıda yox, istismarda olan avtobusların 80%-dən çoxunun istismar müddəti haradasa 10 ili keçib. Hətta keçən il cəmi Azərbaycana 163 avtobus gətirilib və sizə əminliyində deyirəm ki, avtobusların heç biri ictimai nəqliyyat üçün gətirilmir. Ayrı-ayrı şirkətlər, nə bilim, tutaq ki, şəhər arasında turizm gələ. Keçən il Azərbaycan demək olar ki, bir dənə avtobus, təzə avtobus gətirilmir. Avtobus parkımızda, məsələn, bu il bir ildə köhnəlidir. Üstəgəl, o, həmin o idarə etmədəki köhnə yanaşmalar filan. Ona görə də dövlətin burada həm nəzarət olmalıdır, həm də dövlət bunu qurmalıdır. Bayaq hətta bir dedim də, məsələn, üsullardan biri budur ki, dövlət öz mülkiyyətini sahibkarın idarə etməsinə verilir. Məsələn, Almaniyada dəmir yol şəbəkəsini verirlər sahibkarın idarə etməsinə. Dəmir yol dövlətində, dəmir yolun özü, qatarlar, hamısı dövlətində. Verirlər sahibkara və onu nəzarət edirlər ki, sən bax bu şərtlərlə bunu idarə elə, çevik idarə elə. Belə bir şeylər tapmaq lazımdır. Amma orada nədir? Orada şəffaflıq olmalıdır. Ən vacib məsələ odur. Orada ləyaqətlə, vicdanla işləmək olmalıdır. Bizim orada da bir problemimiz var. Bunu hamı bilir. Yoxsa gedək, məsələn, dünyanın ən bahalı avtobusunu gətirib şəhərə tökək. Məsələn, bizdə belə oldu da. Və avtobus 5 ildən sonra sıradan çıxmağa başlayanda ona pulumuz olmasın təmir eləmək. Heç kimə lazım deyil. Belə şeylər var. Ona görə dövlət bura əl qoymalıdır. Amma əl qoymaq sözün biraz geniş mənasında. Təşkil eləmək, idarə eləmək, nəzarət eləmək, üst funksiyanın üstü olmalıdır. Hal-hazırda bizim Bakı şəhərində 2000 avtobus mövcuddur. Və bunun rəsmi qaydada açıqlandığı 400-ü istismara yararsız köhnədir. Hətta onlara bərpa eləyə bilmirlər. Validatorlar belə quraşdıra bilmirlər. Yəni ki, kartla ödəniş üçün ümumiyyətlə imkan yoxdur. Çünki o sistem ora quraşdırılsa, sərnişin avtobusa minib düşə bilməyəcək. Qapı bağlanır. Elə bir, yəni dövrdə istehsal olunub ki, belə bir təəssürat olmayıb ki, gələcəkdə nə vaxtsa bura validator quraşdırılacaq və kartla ödəniş olacaq. Ona görə bu 400 avtobus ümumiyyətlə istismardan çıxarılmalıdır və bunların da Bakıdan çıxarıb rayonlara göndərilməsi yox, ümumiyyətlə utilizasiya olunması nəzərdə tutulur. Və Bakı şəhərinə ümumən hal-hazırda bizim apardığımız təhlillər göstərir ki, 2600 avtobus lazımdır. Yəni 400-ü istismardan çıxarılırsa, bunun yerinə 400-ü alınmalıdır və 600-də yeni avtobus alınmalıdır, 2600 rəqəm. Bu 1000 avtobus deməkdir. Təxminən orta hesabla 300 min manat civarında hesablasaq bu avtobusların qiymətini hələ CNG ilə. Çünki gələcək perspektivdə elektrikli avtobuslar nəzərdə tutulur. Məsələn, dizeldən imtina edirlər. CNG-yə indi üstünlük vermirlər ki, bəlkə 5 ildən sonra ümumiyyətlə CNG-də lazım olmayacaq. Bəlkə elə bir dəfəlik elektrik alaq. Elektrikli avtobusların da biri təxminən 1 milyon. Ən bahalı avtobus. Yəni, görün nə qədər fərq var. Məsələn, 1 milyona biz 4 ədəd normal qiymətlərə, 4 ədəd dizel mühərrikli avtobus ala bilərik. Məsəl üçün, Romada çox böyük məmnuniyyətlə, Fransanın bəzi şəhərlərində dizellə avtobuslar işlər. İndi bizimkinə fikirləşir ki, yox olmaz. Amma bizim avtobuslarımız bərbat vəziyyətdədir. Biz üçün bu vəziyyətdən çıxmalıyıq ki, hesab edirik ki, çıxmalıyıq ki, sonra keçək digər məsələlərə. Metro ilə bağlı da Əşad müəllim dedi, 46 stansiya bizim üçün çox azdır. Biz araşdırmalarımız göstərir ki, 60 stansiya, minimum 60 stansiya Bakı şəhərini ümumən vəziyyətdən çıxarda bilər. Demir ya, yəni mükəmməl bir vəziyyət yarada bilər. Sadəcə vəziyyətdən çıxara bilər. O cümlədən burada Xırdalan da, digər ərazilərdə. Məsələn, Qaradağ rayonunda niyə indiyə qədər bir metro stansiyası yoxdur? Xəzər rayonunda niyə indiyə qədər bir metro stansiyası yoxdur?
Çuraxanıda həmçinin. Yəni bu rayonlar da məsəl üçün götürəndə Nəsimi rayonundan daha çox əhali Çuraxanıda yaşayır. Və yaxud da Salınçı rayonu ərazisində. Çünki əhalinin daha çox hissəsi orta və aşağı təbəqə insanlar şəhər mərkəzindən köçürülən kimi kompensasiyanı alan kimi qaçır Çuraxanıda və yaxud da Salınçıda ev axtarır. Sonra da şəhərlə əlaqəsi itir, başlayır maşın almağa. Ev də alır, bir 10 min, 15 min əlində pul saxlayır, gedir maşın alır, nə baş verir? Yüklənmə. Ona görə perspektivdə ictimai nəqliyyatı, dəmir yolu və metro şəbəkəsini inkişaf etdirmək nəzərdə tutulur. Bizim yəni əsas hədəfimiz və təklifimiz də bundan ibarətdir ki, bu say məsələsini düzəltmək lazımdır. Görək ki, bu illər gözlənilir, nəticələr yaxşı olacaq. Dəmir yol şəbəkəsi ilə bağlı Ərşad müəllim qeyd elədi. Yəni bütün dünyada əsas üstünlük verilir dəmir yol şəbəkəsi ilə, elektrik qatarları ilə əhalinin daşınması. İndi bizdə həlqəvari bir şəbəkənin qurulması nəzərdə tutulur və köhnə dəmir yol xətləri var ki, hansı ki indi istismar olunmur. Onların da perspektivdə yenidən işə salınması məsələsi var, amma təəssüf ki, onların bir çoxunun nəinki yanında, hətta üstündə artıq evlər, binalar, obyektlər tikilir. Bu da çox böyük vəsait tələb edir ki, kompensasiya şəklində ödənilsin ki, cəmaat oradan köçürülsün. Aqil, buyurun. Əşim Məmlilər, bu Bakın buraya bağlı, yəni arxitektur cəhətlərin deməli, məsələ belədir də, sizə məlumat verim ki, Laçın şəhərində birisi çox belə sürətlə, qaça-qaçla şəhər ilkin bərpa olundu. Bilirsiniz, 2022-ci ilin avqustun 26-da Laçın şəhəri sülh məlumlar tərəfindən tam təhvil verildi Azərbaycana və sürətli bir bərpa işlərinə başlanıldı ki, əhali qayıtsın ora. Və may ayında da Laçına əhali qayıtdı. Nə qədər elədi? 6-7-8 ayda təxminən belə. Şəxsən mən orada iştirak eləmişəm, bayaq sizə dedim. Laçında artıq 55-56 kilometr yol, özdə necə oldu? Ha, deməli, yolu şumladılar, bütün kommunikasiyaları saldılar yerin altında. Məsəl üçün, sizə məlumat deyim, Laçında olanız var. Laçın dəqiq Azərbaycan yeganə şəhərdir ki, orada küçədə siz qaz borusu görməyəcəksiniz. Elektrik xətti görməyəcəksiniz. Bu dəyə çıxırsa Bakının kənarına, hörümçək toru kimi bir də boru belə gedir, biri belə, Laçınlanlar yox, tam uzun yendirdilər yerin altına. Kanalizasiya, su, qaz, elektrik, rabitə, tam uzun girdi yerin altına, bütün o 55 kilometr təxminən. Sonra da həm də evlər bərpa olundu, amma evlər də bilirsiniz də, o olduğu yerdə və olduğu kimi bərpa olundu. Bir ikisi, belə deyək, müvari dəyişiklərə məruz qaldı, neysə. Və bu mərhələdə həmin o siz deyənlər tam icra oluna bilmədi. Çatdırmadı sadəcə yox. Şəxsən mən orada iştirak eləmişəm. Şəhərin dizaynında da iştirak eləmişəm, yol hərəkətinin təşkilində də iştirak eləmişəm. İdeyalarımız var, kağız üzərində durur, amma həmin işlər yarım çıxdı. Ona görə də bu dəqiqə Laçında həmin o piyadaların hərəkəti ilə bağlı, sonra piyadaların tutaq ki, Laçın bir küçəsindən o bir küçəsinin keçməsi ilə bağlı problemlər ola bilər. Niyə? Əgər ictimai nəqliyyat gür olsa, yəni kəsintisiz mühit hələ ki yoxdur, amma yaradılacaq. Özdə, Laçında görmüşsünüz də, Laçında belə serpantinlər var. Məsələn, bir kağızda çəkəcəm, bax belə, Laçının küçələrində bax belə yerlər var, belə görürsünüz. Burada, məsələn, adam piyadanı buradan bura gətirmək lazım deyil də, və yaxud da buradan bura gətirmək üçün belə gətirmək. Buradan bura piyada yolcu gəlirsən, piyada buranın gəlir, bura 200 metri gəlir, amma aslında yoldan geçsəydi 1 kilometri gedər. Vallahisində elə ideyalar da var, onlar hələ icra eləmirlər. Çünki birinci mərhələdə tapşırıq qoydu ki, aslında insanlar yerləşdirlər və yerləşdilər. İnfrastruktur quruldu, məsələn, baza var artıq, elektrik şəbəkəsi çox mükəmməldir. Bax, aslında sıra gün aslında 12 dərəcə şaxtı var idi, külək əsirdi, çovun qar, aslında işıq keçmədi. Hansı evlərdəki qaz vardı, qaz yanırdı nətər lazımdır. Su donmadı.
Yani mükemmel bir şeydi. O işler görülecek. Ha, burada Kemkəsir var. Şahsen ben korkuzmurum. O işler görülecek. Böyle. Başka suallar var? Erdən Zümrəm, sizin nəsə əlaqanız var? Xeyr, ben Bəşir Məmmişkişindən çok hoşuma geldim. Çok sağ olun. Xüsusən də o dövlət proqramına bağlı haklıdır ki, 5 il ərzində de çok təəssüf ki, bir sürü işler yerine getirilmədi. Ve bu günlerde biz baş planla danışırız, ama çok bunu hamımız bilməliyik ki, həmin o dövlət proqramı yerine getirməyincə, başbalanın icrası çok çətin olacak. Belki de hiç mümkün olmayacak. Bəli, bəli. Mən sizden qabaq deyəsən, sizden onu çatmadınız. Sonra burada bir mobillik planı olmalıdır başbalanın altında. Mən düşünürüm ki, o mobillik planı biz gözləyirik. Arifam, sizin əlavəniz var? Kısaca olarak. Mesela dövlət proqramında nəzərdə tutulmuşdu təlimçilərin sertifikatlaşdırılması. Bəli. İcra olunmadı. Siz necə baxırsınız? Təlimçilərin üzərində psixologiyası yer yuvarısı, təlimçilərin içində də bəzənizin arzu etmədiyiniz bəlişdə olan insanlar var, bunlar da bəzənizin. Bir də Ərşad Məlumə bunu da sizə kədərlə öyrətlər edirsən. Bu illər sürücüyəm deyənlər var və biz sürücülük təcrübəsi illərdə bulunmadır. Təbii. 35 illik sürücü, sonra doğrudur. 4 illik sürücüdən pis axtarılıb gəlirlərdə. Bunlar da bir təkmilləşmə təlimlərində məcburi tabi tutulmalıdırlar. Əylənilmək məqsədi ilə, təkmilləşdirmə məqsədi ilə. Çünki həqiqətən dəhşət dərəcədə təhlükə saçılır. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.